Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentlik Ağdam və Ağcabədinin yaşayış məntəqələrində partlamamış hərbi sursatların zərərsizləşdirilməsinə başlayıb. Ermənistan Silahlı Qüvvələrinin Ağdam rayonunun Çəmənli, Sarıcalı, Əfətli, Kölqışlaq, Zəngişalı, Şükürağalı, Rızalar, Ergi qəsəbəsinə və Ağcabədi rayonunun Arazbar, Qiyamətdinli kəndlərinə, eləcə də Ağgöl Milli Parkının ərazisinə atdığı partlamamış hərbi sursatları Anamanın əməkdaşları zərərsizləşdirib. Bugün Ağdam bölgəsində 6 ədəd hərbi sursatın partlatma ilə zərərsizləşdirilməsini həyata keçirəcəyik. Bunlar müxtəlif təyinatlı raketlər və müxtəlif kalibrli top mərmiləridir. Bugün indi hazırda partladacağımız 240 mm-lik turboreaktiv mühərrikli raket mərmisidir. Bu evin yaxınlığına düşdüyü üçün ərazidə partlatma işini aparmaq mümkün olmadığına görə məhdud daşıma üsulu ilə təhlükəsiz əraziyə aparılır. Torpaq qazılarak torpağın altında həmin sursat zərərsizləşdiriləcək. Anamanın əməkdaşı cəbhə boyu ərazidə yaşayan əhalini gördükləri sursatlara, tanımadıqları əşyalara yaxınlaşmamalarını dərhal 102 çağrı mərkəzinə xəbər vermələrini tövsiyə edir.